Elhamdülillahi rabbil alamin və səlatu və salamun alə rasulillah. Eşhedü an la ilaha illallah vahdehu la le şerik leh və eşhedü an Muhammədən abduhu və rasul. Əziz izlər, əziz dostlar. Allah təala Qurani-Kərimdə buyurur ki: "Və anətil vucuhu lil-hayyil qayyum." Hər bir üzün həy olan, qayyəm olan, diri olan, hər şeyi ayaqda tutan, hər bir şey onun izni ilə baş verən Allahın huzuruna çevriləcəkdir. Və qad xab men həmələ zulmən. Və o kəsler ki özləri ilə zulm aparıblar, yəni bu dünyadan axirətə onlar isə ziyanə düşəcəklər və həqiqətən də onların dönüş yeri necədir? Pisdir. Və beləcə Allah Taala'nın şirkdən sonra ən çox qəzəb etdiyi şey zulmdür. Və Allah Taala zalim müsəlman olsa belə Allah Taala kafirin ədalətə görə ona yardımçı ola bilər. Bu heç də Allahın kafirə olan məhəbbəti, nə də möminə olan nifrətindən deyil. Əksinə Allahutaala ədaləti sevir, zülmə isə nifrət edir. Şeyxülislam İbn Teymiyyə Allah ona rəhmət eləsin İslam aləminin böyük alimlərindəndir. Deyil ola bilsin ki bir müsəlman dövləti ilə kafir dövləti müharibə aparsın. Lakin müsəlmanlar zalim kafirlər isə məzlum olsun və Allahutaala bununla da Müslümanlara məğlubiyyət belsin. Bəli, bu da Allahın kamil ədalətindəndir. Ona görə müslüman insan, ağıllı sahibi çalışmalıdır ki, bu dünyadan özü ilə axirətə heç bir zülm aparmasın. Çünki zülm zülmdür. Və ona görə də Allah talla məzlumla öz arasında dua vaxtı heç bir pərdə qoymamışdır. Və zal məzlumun duası dərhal Allah dərgahında Qəbuldur. Ona görə Peyğəmbər sallallahu alayhi ve sellem buyurmuşdur ki: "Zalimin duasından qorx." Bir kişi Abdullah ibn Umar'a məktub yazılıb deyir ki: "Mənə ilmi, mənə ilm yaz, nəsihət elə." O isə deyir ki: "İlm çoxdur, lakin bu sözləri sənə yazıram." Deyir: "Əgər bacararsan ki, Allah Taala'nın huzuruna müsəlmanlardan heç bir kəsinin sənin üzərinə qan haqqı olmayan çıxasan, bunu et." Əgər bacararsan ki, onların malını qəsb etmədən, yemədən Allahın üzərinə çıxa bilərsən, bunu et. Və həmçinin insanların irzi, namusu barədə özünü qorumağı bacararsanssa, bunu da et. Elm çoxdur, sadəcə sənə bunu yazıb bununla kifayətlənirəm. Allahın salamı olsun. Elhamdülillah rəbbil aləmin.